Realdasız, biz hazırda ötən gün akşam saatlerinde Xırdalanda partlayış baş veren ərazidə canlı yayımızı devam etdiririk. Hazırda Fövqəladə Hallar Nazirliyinin qəza xilas etmə qüvvələri tərəfindən xilas etmə axtarış tədbirləri devam etdirilir. Mən istərdim əvvəlcə Fövqəladə Hallar Nazirliyinin çatdırdığı son məlumatı diqqətinizə çatdırım. Deməli, Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllə adlanan ərazidə yerləşən və partlayış nəticəsində uçqun baş vermiş 2 mərtəbəli fərdi yaşayış evində Fövqəladə Hallar Nazirliyinin qəza xilas etmə qüvvələri tərəfindən axtarış xilas etmə əməliyyatı davam etdirilir. Hazırda bunu kadrlarda da görmək mümkündür və verilən məlumata görə axtarış əməliyyat tədbirləri hazırda 8 yaşlı uşağın axtarışını həyata keçirir. Çünki dağıltı altında yalnız onun qaldığı bildirilir. Deməli, Fövqəladə Hallar Nazirliyinin xilas edicilərinin operativ müdaxiləsi və peşəkar fəaliyyəti nəticəsində dağıntı altından 6 nəfər vətəndaş artıq xilas olunub. Bir nəfərin cəsədi isə çıxarılaraq adiyyəti üzrə təhvil verilib. Ümumiyyətlə, qeyd edək ki, əməliyyata Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətindən 228 şəxsi heyət, 19 ədəd texnika və 4 xüsusi təlim keçmiş it. Dövlət Yanğından Mühafizə Xidmətindən 20 nəfər şəxsi heyət və 3 ədəd texnika cəlb olunub və hazırda da axtarış xilas etmə əməliyyatı davam etdirilir və bunu bir daha kadrlardan aydın görürsünüz. Biz özümüz real televiziyası olaraq kadrları uzaq məsafədən çəkirik. Buna səbəb isə ərazinin hazırda təhlükəli olduğu bildirilir və daha yaxından çəkiliş aparmağımıza təhlükəsizlik baxımından icazə verilmir. Mən istərdim ki, bundan əlavə ötən gün baş verən qəzanın ilkin təfərrüatlarını da diqqətinizə çatdırım. Deməli, dünən Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Xırdalan şəhəri 27-ci məhəllədə qəzanın partlayışın baş verməsi ilə bağlı məlumat daxil olub və dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub və həmin ilkin axtarışlar zamanı ərazidən 2 nəfər xilas olunub və onlardan biri qadın, digəri isə uşaq olub. Daha sonra aparılan axtarış əməliyyat tədbirləri nəticəsində xilas olunan vətəndaşların sayı 3-ə çatıb və bununla da axtarış əməliyyat tədbirləri davam etdirilib və görülən tədbirlər zamanı dağıntı altından bir nəfərin meydi çıxarılıb, 6 nəfər isə xilas olunub və daha sonra əraziyə Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev gəlib və əraziyə baxış keçirib, aparılan əməliyyat axtarış tədbirləri ilə yaxından tanış olub. Hazırda da axtarış əməliyyat tədbirləri görülür və mən istərdim meydi çıxarılan şəxsin ad soyadını bir daha diqqətinizə çatdırım. Bu, dünənki məlumatda da özünü əks etdirmişdi. Bu, 1988-ci il təvəllüdlü Musayeva Aytən Tacəddin qızıdır. Bir daha diqqətinizə çatdırım. 1988-ci il təvəllüdlü Musayeva Aytən Tacəddin qızı və hazırda da dağıntı altında qalan 8 yaşlı körpənin axtarışı davam etdirilir və bu axtarışa Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi, texnikası cəlb olunub. Əgər texnika işini müəyyən müddətdən sonra bitirdikdən sonra biz daha yaxından çəkilişi apara biləcəyik. Hazırda bu təhlükəsizlik baxımından əlverişli deyil. Siz isə realı izləməkdə davam edin.